Bəli, dəyərli izləyicilər, Binə qəsəbəsi sağa gedən yolda, ana yoldan hardasa 1 kilometr aralıda şəxsi evimizdir. Gördüyünüz kimi tam əşyalı formada satılır. Sadəcə olaraq xaladenik, paltar yuyan televizor götürüləcək, qalan hər bir şey qalacaq. Mebellər hamısı təzədir, ehtiyac var deyə dəyərindən ucuz satılır. Şirin suyu, qaz işığı, hər bir şey var. Belə bir gözəl müasir təmirə malik evimiz koridor sistemdir. Gözəl formada təmir olunub. Bir daha qeyd edirəm, xaladenik, paltar yuyan, televizor bunlar götürüləcək. Kombisindən belə hər şey var. Evimizin satış qiyməti 72 min Azərbaycan manatıdır, sanitar qovşağıdır. Tam formada təmir, təzə avadanlıqlardır. Həyət yan ərazisinə də bircə maşın girir. Yenə qeyd edirəm, qaz işıq var. Evimizin xarici interyeri budur. Maşın rahatlıqla daxil ola bilir. Qaz şotski, işıq şotski və su şotski qədər hər bir şey var. Sağa gedən yol deyilən ərazidə Binə qəsəbəsində qiymət 72 min manat. Buyurun, əlaqə saxlayın.